gənclər, MAQ-in yeni buraxılışında xoş gördük hər birinizi. Dostlar, bugün MAQ-da ümumi təhsilin hamı üçün inkişafını nəzərdə tutan və bütün uşaqların müxtəlif problemlərinin həlli istiqamətinə yönələn və ən əsası sağlamlıq imkanları məhdud olan uşaqların təhsilə cəlb olunmasını təmin edən inklüziv təhsil modelindən danışacağıq. Azərbaycanda ümumiyyətlə inklüziv təhsil prosesi necə həyata keçir, ümumi vəziyyət necədir? Bunları öyrənmək istəyirsinizsə, ekrana daha yaxın əyləşin. Amma qonaqlarımıza keçid almazdan öncə sürətimiz var, onu izləyək. İzləyək. Bildiyimiz kimi fiziki cəhətdən qüsurlu olan insanlar gündəlik həyatda bir çox problemlərlə qarşılaşır. Lakin sadalayacağım qəhrəmanlar bütün dünyaya sübut etdilər ki, əlinin və ya ayağının olmaması heç də hər şeyin sonu deyil. Model Rebecca Marine. Qolsuz doğulan Rebecca uğurlu kariyera qurmağa müvəffəq olur. Hətta iki dəfə Nyu-Yorkda moda həftəsində iştirak edir. O tezliklə Vogue jurnalının üst qabığında fotosunun olacağına çox inanır. Fitness blogger Sergey Ktovoy. Keçirdiyi qəza nəticəsində Sergeyin ayaqları kəsilir. Həmçinin o, uzun müddət artıq çəkidən əziyyət çəkirmiş. Lakin bütün bunlara baxmayaraq, o bütün iradəsini toplayaraq idmanla məşğul olmağa başlayır. Hazırda Sergey Instagramın fəal istifadəçilərindəndir. O, fitness modeli olmaq istəyir, ən böyük arzusu isə Paralimpiyada iştirak etməkdir. Gimnast Kate Foster. 2011-ci ildə kəskin mieloid leykoz xəstəliyindən gimnast ayağını itirir. Lakin əməliyyatdan 3 il sonra Kate yenidən idmana qayıdaraq məşqlərini davam etdirir. Kate yarışlarda da iştirak edir və bu günə dək digərləri ilə eyni dərəcədə çalışır. Bethany Hamilton. Bethany'nin ən sevdiyi məşğuliyyət surfingdir. 13 yaşında köpək balığının hücumuna məruz qalaraq qolunu itirir. Lakin yaşadığı uğursuzluqlara baxmayaraq, o məşhur idmançı çox gözəl ana və həyat yoldaşıdır. Eləcə də o, Qəlbin Sörfçüsü kitabının müəllifidir. Yazıcı natiq Nik Vujicic. Bu qəhrəmanı tanımayan yoxdur. Tetramelia sindromu ilə doğulan Nikin aşağı və yuxarı ətrafları demək olar ki, yoxdur. Lakin bütün bunlara baxmayaraq, o tam həyat tərzi sürür. Gənclik vaxtında özünə qəsd etmək fikirləri olmasına baxmayaraq, hazırda o üzməyi, kompüterdə yazmağı bacarır. Həmçinin Nik yazıcıdır. Eləcə də Nik ailə başçısıdır. O bütün dünyada insanlarda ruh yüksəkliyi yaradan mühazirələr oxuyur. Bəli, süjetimizi izlədik. Artıq qonağımız studiyadadır. Qonağımız uşaq psixoloqu Aygül Abbasovadır. Xoş gəlmişsiniz, Aygün xanım. Xoş gəlmişsiniz. Bugünkü mövzumuz inklüziv təhsil, xüsusi qayğıya ehtiyacı olan uşaqların cəmiyyətə adaptasiyasıdır. İstərdik bu haqda danışaq ətraflı olaraq. Bu adaptasiyanı təşkil etmək üçün ilk öncə valideynlərin maariflənməsindən başlamaq lazımdır. Çünki Azərbaycanda belə uşaqları evdə saxlamağa üstünlük verirlər, utanırlar, cəmiyyətə adaptasiya etməkdən çəkinirlər, kimsə mənə nəsə deyər, uşağımı ayıplayarlar. Belə bir düşüncələr çoxdur. İlk öncə o valideynləri bu uşaqların xəstə yox, özəl uşaqlar olduğunu maarifləndirərək onları motivasiya eləmək lazımdır ki, uşaqları, çünki uşaqları aparan insanlar valideynlərdir. Valideynin seçiminə uyğun olaraq uşaq o qədər inkişaf eləyir. Bu ilk məsələdir. Bundan sonra inklüziv təhsili təşkil etmək üçün o şəraiti yaratmaq lazımdır. Yəni, bu inklüziv təhsil başlamalıdır baxçadan. 3-6 yaş götürülür. Ola bilər ki, intellektual gerilik ola bilər. 3-8 yaşa qədər bu baxçada təşkil olunsun. Bunun təşkil olunması üçün təhsil verilməlidir baxça müəllimlərinə. Psixoloqlar fəaliyyət göstərməlidir. Loqopedlər fəaliyyət göstərməlidir. Psixopedagoqlar fəaliyyət göstərməlidir. Bunların xüsusi idmanları var. Onlarla onları adaptasiya öyrətmək lazımdır. İlk mərhələ buradan başlayır. İkinci mərhələ məktəbə adaptasiya. Yəni, bunlar uşaqların sosiallaşmalıdır ki, üst mərhələdə bu uşaqlar cəmiyyətə, belə deyək də, malik olduğu xüsusi qabiliyyətləri varsa, bu qabiliyyətlərlə cəmiyyətə yararlı bir şəxsiyyətə çevrirlər. Və bu uzun bir yol olduğuna görə, bu yolda olan məktəbə qədər məktəb dönəmi və əsas da valideyn və müəllimlərin bu inklüziv təhsildə kompleks şəkildə birgə fəaliyyəti və ən əsası maarifləndirmə və təhsil təlimlərdir. Aygül xanım, erkən müdaxilə proqramlarının bu uşaqların adaptasiya prosesində önəmi nə dərəcədə vacibdir? Ən vacib erkən müdaxilədir, ən vacib.
Bəs bu uşaqların fərdi tədris planı nəyə əsasən qurulur? İlk öncə bunların tibbi müayinədən keçirilməlidir. Diaqnoz qoyulur. Diaqnozdan sonra reabilitasiya mərkəzlərinə yönləndirilir. Reabilitasiya mərkəzlərində inkişaf testləri olur. Ankara gelişi, metropolitan, bir çox testlər var. Kattel, yaşa uyğun olaraq bu testlər keçirilir. Bu testlər nəticəsində ləngimənin və ya geriliyin nə qədər olduğu müəyyən olunur. Aha. Məsələn, 2 yaşında, 3 yaşında müraciət eləyibsə, bu uşaq yaş yarımlıq bir beyin səviyyəsində çıxırsa, inkişaf səviyyəsində çıxırsa, artıq fərdi proqram 1 yaş yarımdan başlayır. Və bunlar hamısı anlama, qavrama çox uşaqda olmadığına görə belə uşaqlarda bunların yavaş-yavaş işlənə-işlənə üst səviyyələrə çıxılır. Danışmayan uşaqlar çox olur, nitqin açılması, ləngimələrin bir çox növləri var. Yəni, aşağı səviyyədən başlayıb, o xüsusi hazırlanır hər uşağa özəl olaraq. Bu da yəni öz başına olmur. Hər testin verdiyi cavab əsasında o proqramla işlənilir. Xüsusi proqramlar var bunları işləmək üçün. Aygül xanım, ümumiyyətlə bir zamanlar inklüziv təhsilə bağlı dövlət proqramı yaradıldı. Bu proqram əsasında müəyyən məktəblərdə inklüziv siniflər yaradıldı. Bəs indiki vəziyyətdə bu məktəblər nə dərəcədə aktivdir? Aktiv olduğunu düşünmürəm. Reallıqdan danışaq. 30 dənə uşağın içində bir autizm uşağı idarə etmək bir çətinlikdir. Bəli. Bu, məktəb olaraq əlavə maliyyət deməkdir. Çünki ona xüsusi qayğı lazımdır. Yəni, onunla məşğul olan həm psixoloq lazımdır, həm də orada pedaqoq, ona da ayrıca bir pedaqoq lazımdır. Bu həm maddidir, həm də buna hazırlamaq lazımdır. Bunların çox bizim ölkədə çox aşağı səviyyədə olduğunu düşünürəm. İnkişaf edilməli deyə düşünürəm. Müəyyən qədər inkişaf etmişik, amma daha müəyyən qədər inkişaf etmişik özəl sektorda. Bəli. Dövlət sektorda da inkişaflarımız var. Sürətli inkişaflarımızın getdiyini deyə bilərəm. Məsələn, Sosial Xidmətlər Agentliyi bu aspektdə çox gözəl fəaliyyətlər göstərdiyini görürəm. Bu təlim-tərbiyə prosesində valideynlərin və pedaqoqların əsas vəzifələri nədir? Yəni, hansı nüansları nəzərdə saxlamalıdırlar? Hamısı gəlir valideynin maariflənməsinə. Valideyni bu prosesi əminliklə bilməsinə. Valideyn bilməyəndə gözləyir ki, tutalım, bir aydan sonra mənim uşağım dəyişəcək. O, onun gedişatını bilməlidir ki, bu uşaq neçə vaxt, bunun ağırlığı nə qədədir? Bu uşaq neçə vaxtda? Elə ləngimə var ki, bir aya nəticə verir. O, yüngül ləngimədir. Amma elə ağırlar var ki, o illər çəkə bilər. Autizmli spektr pozuntulu uşaqlar var. Yəni, onların reabilitasiyası daha uzun müddət çəkir. Pedaqoq məktəbdə uşağı nə qədər görə bilir? Bəli. 2 saat, 3 saat. Onunla məşğul olan insan əsas evdədir. Evdə valideynlərdir. Aygül xanım, 50 ilə bağlı müəyyən yanaşmalar var. Təbii ki, bu yanaşmalar olmalıdır. Lakin bəzi hallarda 50 ilə bağlı müəyyən terminlər vardır ki, biz onları istifadə etməməliyik. O terminləri biz necə düzgün şəkildə istifadə edə bilərik ki, ətrafdakı xüsusi qayğıya ehtiyacı olan şəxsləri də düzgün başa düşək? Şəxsi fikrimi deyə bilərəm. Aha, buyurun. Özəl insanlardır. Özəl insanlardır. Özəl xüsusi qayğıya ehtiyacı olan uşaqlardır. Belə adiləşdirmək lazımdır ki, insanların gözündə onlar geriyə çəkilməsinlər. Cəmiyyətimizin çünki onlar da bir parçasıdır. Bir parçası, bir şəxsiyyətdir. Şəxsiyyət kimi onlara hörmət eləmək lazımdır. Onların içində elələri var ki, çox gözəl hafizəyə malik olur. Bəli. Çox gözəl peşə sahiblərinə malik olanlar var. Bəli, bəli. Və bu da bizim üçün çox yararlı bir şeylərdir. Ona görə onları geriyə yox, irəliyə aparmaq üçün əl uzatmaq lazımdır. Çox sağ olun dəyərli fikirləriniz üçün, Aygül xanım. Çox sağ olun gəldiyiniz üçün, dəyərli məlumatlarınız üçün. Təşəkkür edirik. Sağ olun, mən minnətdaram. Qonağımız studiyadadır. Qonağımız Təhsil İnstitutunun direktor Mavini İlkər Babayevadır. Xoş gəlmişsiniz. Çox sağ olun. Xoş gəlmişsiniz İlkər xanım. Xoş gəldik. İlkər xanım, bugünkü mövzumuz inklüziv təhsillə bağlıdır. Elə istərdik ki, ilk olaraq inklüziv təhsil nədir və Azərbaycanda bu təhsil forması nə vaxtdan yaranıb, bununla bağlı danışaq. Çox sağ olun xanımlar. Demək, inklüziv təhsil əlilliyi olan və olmayan şagirdlərin, ümumiyyətlə insanların, təhsil alanların bir məkanda, bir sinif daxilində, bir proqram əsasında və bir müəllim tərəfindən, əsasən bir və ya bir neçə müəllim tərəfindən təhsili deməkdir. Bu nə deməkdir? Yəni, əgər bizim əlilliyi olan uşağımız və əlilliyi olmayan uşağımız bir sinifdədirlərsə, bura iki fərqli müəllim təyin oluna bilməz. Bunlar fərqli-fərqli təhsil resurslarından və ya dəstəklərdən istifadə etməməlidir.
proqram eyni olmalıdır. Bu uşaqların həm inteqrasiyası üçün faydalıdır, həm də onların birgə eyni materialı öyrənməsi üçün çox önəmlidir. İnklüziv təhsil üzrə təşəbbüslərə biz baxsaq, müxtəlif layihələr çərçivəsində 2004, 2005, 2006-cı illərdən bəri müxtəlif layihələr həyata keçirilib. Burada fərqli-fərqli təşkilatların rolu olub. Lakin daha çox dövlət proqramına biz baxsaq, xüsusilə əhəmiyyətli təşəbbüslər deyəlim ki, 2018-ci ildən bəri sistemli şəkildə atılmağa başlayıb. Yəni artıq Təhsil Nazirliyi və Təhsil İnstitutu bir çox beynəlxalq təşkilatlarla birgə məktəblərdə inklüziv siniflər açır, inklüziv məktəblər olur. Yəni, bu artıq eksperimental deyil, şəbəkə genişlənir. Biz artıq müxtəlif rayonlarda da bu işləri, şəhərlərdə, bölgələrdə də bu işləri etməyə başlayırıq. Və dedim kimi getdikcə təcrübə çoxalır və təcrübə çoxaldıqca biz daha çox təhsildə xüsusi ehtiyacı olan uşaqları ümumi təhsilə cəlb etməyə çalışırıq. Təbii ki, xüsusi qayğıya ehtiyacı olan uşaqların da təhsil alma hüquqları olmalıdır. Bu barədə dövlət proqramı da var. İstərdik ki, bu dövlət proqramında hansı nüansları qeyd etmək istərdiniz, əsas onları deyəsiniz? Deməli, dövlət proqramının ümumiyyətlə bütün detallarına baxsaq, görəcəyik ki, burada həm sağlam imkanları məhdud, həm xüsusi qayğıya olan ehtiyacı olan uşaqlar və s. hallanıb. İnklüziv təhsildən bunun fərqi ondadır ki, yəni biz inklüziv siniflərə yüngül və orta əlilliyi olan şagirdləri cəlb edirik. Bəli. Ortadan biraz yuxarı əlilliyi formaları olan şagirdlər xüsusi təhsil müəssisələrinə üst tuturlar və xüsusi təhsil müəssisələrində təhsil çox yəni bizim Azərbaycan təhsilinin tarixinə baxsaq, uzun illərdir bu gedir, hətta Sovet dönəmindən də bu var idi. Bunun müxtəlif formaları var, internatlar var, xüsusi təhsil müəssisələri var, evdə təhsil, fərdi təhsil və s. və ilaxır formaları var. Və əgər təhsil alanın əlilliyi yüngül formadadırsa və yaxud orta formadadırsa və bu əlillik üzə çıxırsa, biz yaşı da uyğundursa, biz onu inklüziv siniflərdə təhsilə cəlb edə bilirik. Digər bütün hallarda bu şəxslər xüsusi təhsil müəssisələrinə müraciət edirlər. İlkar xanım, elə xüsusi təhsil müəssisələri qeyd elədiniz. İnklüziv təhsillə xüsusi təhsili bəzən eyniləşdirirlər, amma bilirik ki, bunlar fərqli-fərqli anlayışlardır. İstədik ki, bunların fərqini izah edəsiniz. Bəli, yəni xüsusi təhsil müəssisəsində müəssisənin tipindən asılı olaraq ola bilər ki, məsələn, eyni tip əlilliyi olan uşaqlar bir yerdə işləyir, ola bilər fərqli tip əlilliyi olan uşaqlar. Burada fiziki əlilliklərdən də mən danışıram, əqli əlilliklərdən də danışıram. Və bəzi müəssisələr var ki, yatılı oxuyurlar, bəzi müəssisələrdə yatılı deyil. Elə hallar var ki, şagirdin məktəbə gəlməsi fiziki olaraq mümkün deyil. Bu halda evdə təhsil forması var və s. İnklüziv təhsildə isə əlilliyindən asılı olmayaraq, yəni dediyim kimi yüngül və orta, amma əlilliyi formasından asılı olmayaraq hər kəsi biz ümumi təhsil müəssisəsinə cəlb etməyə çalışırıq. Məsələn, əgər şagirdin ayaqlı hissələrində hər hansı bir fiziki əlilliyi varsa və o əlil arabasındadırsa, biz maksimum çalışırıq ki, məktəbdə o şəraiti, o infrastrukturu təmin edək. Və o şagird, o infrastruktur təmin olandan sonra sinifə gələ bilsin. Yəni, əlillər arabasında şagirdin gəlməsi, getməsi, məktəbin daxilində müxtəlif resurslardan, vasitələrdən istifadəsi mümkün olsun. Xüsusi təhsildə ən böyük fərq, deyərdim ki, proqramdadır. Çünki hər bir uşağın hətta bəzən orada özünə məxsus proqramı var. Yəni, hər bir uşaq üçün fərdi təhsil planları var və fərdi təhsil planlarına uyğun uşaqlar təhsil alırlar. Ümumi təhsil müəssisəsində proqram eynidir. Yəni, hamımız eyni proqram üzrə təhsil alırıq. Sadəcə, əlilliyindən asılı olaraq, elə uşaqlar var ki, onlar proqramın hədəflərini çətinliklə yerinə yetirirlər. Elə uşaqlar var ki, daha asanlıqla hədəfləri reallaşdıra bilirlər. Və belə olan hallarda biz o hədəflərə bir daha baxırıq, onları yeniləyirik və uşaqların hədəfləri yerinə yetirməsi üçün maksimum dəstək göstərməyə çalışırıq. İnklüziv təhsilə də iki cür yanaşma var, tibbi və sosial modellər əsasında yanaşma. Bu yanaşmalarla bağlı nə demək istərdiniz? Ta əvvəldən buna tibbi modellə yanaşılsa da, beynəlxalq təşkilatların, xüsusilə də BMT, BMT-nin uşaq fondu və bir çox beynəlxalq təşkilatların tövsiyələri, iradları sayəsində sosial modelin istifadəsi daha çox gündəmə gəlib. Burada bəzi ölkələr var ki, tibbi və sosial modeli bərabər aparır. Bəzi ölkələr var ki, daha çox sosial model üzərində işini qurur. Bəziləri var sırf tibbi. Bəziləri var ki, tam tibbi və burada inklüziv təhsil varmı, yoxmu, o artıq özü bir sual doğurur. Amma modelin əsas mahiyyəti budur ki, biz uşağa onun öyrənməsi üçün mümkün şəraiti, mümbit şəraiti yaradaq, maksimum dəstək göstərək, maksimum resurslarla təmin edək. Və bu zaman biz əgər tibbi modelinə yola çıxsaq, desək ki, məsələn, bu uşağın bu diaqnozu var və bu diaqnozda uşaq bu qədər öyrənə bilər.
Yəni, bu qədər öyrənə bilər deməyimiz artıq uşağı məhdudlaşdırmağımız deməkdir. Bəli. Sosial modeli biz tətbiq ediriksə, hər hansı məhdudlaşma yoxdur, çünki biz uşağı proses əsnasında tanıyırıq. Xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün yaradılan psixoloji, tibbi, pedagoji komissiya var ki, bu komissiyanın əsas mahiyyəti nədən ibarətdir? İstərdik bundan danışasın. Bəli, deməli, inklüziv təhsilə cəlb olunan şagirdlərin seçimi, uşaqların seçimi o komissiyalar vasitəsilə həyata keçirilir. Yəni, valideynlər müraciət edirlər. Komissiyalar arasında komissiyalar mövcud olduğu şəhər, rayon, qəsəbə. Təsnifat necə aparırlar? Ümumiyyətlə, bilirsiniz, bölgələrdə maariflənmə işlərini bu komissiyalar həyata keçirir. Və tutalım, bu günlərin birinci sinif açılacaqsa bir X məktəbində, bu birinci sinifə qəbulla bağlı komissiya üzvləri həmin icmada yaşayan, fiziki və əqli əlilliyi olan kriteriyalara uyğun gələn, meyarlara uyğun gələn şagirdlər axtarılır. Və valideynlər müraciət etdikdən sonra artıq komissiyaların əlində tövsiyələr var, onların da bir əsasnamələri var. Yəni, onların da ödəməli məcbur olduğu tələbləri var ki, o tələblər əsasında şagirdlər seçilir. Məsələn, son zamanlarda yəqin ki, eşitmişsiniz, empatiya hissi olduqca, yəni çox işlənir son zamanlar bizim gündəliyimizdə, söz lüğətimizdə. Bu empatiya hissinin formalaşması ki, əgər qarşındakı bir gənc sənə qarşı hər hansı formada aqressiv münasibət göstərirsə, sən də aqressiya ilə cavab verməzdən öncə sual vermək lazımdır. Bu münasibətin səbəbi nədir? Kökü nədir? Bunu necə düzəldə bilərik? Yəni, dalaşarkən, necə deyim, dava edərlə dava etmək asandır. Amma heç də hər zaman dava edən şəxsi yola gətirmək, həlim formada vəziyyətdən çıxmaq, orada elə bir ünsiyyət forması tapmaq ki, ikiniz də xoş hisslərlə, xoş təəssüratlarla ayrılasız çətindir. Çətindir, çünki zaman sərf etməliyik, enerji sərf etməliyik, bura bilik, bacarıq, sərişdə lazımdır. Bəli. Və bizim heç də hər zaman buna niyyətimiz olmur. Yəni, tənbəllik edirik desəm, yəqin ki, yanılmaram. Amma tənbəllik etmədən davransaq, məsələn, başa düşməyə çalışsaq, anlamağa çalışsaq, bəzən görürük ki, insanların əlilliyi yoxdur. Hər hansı bir psixoloji vəziyyətlə əlaqəlidir. Ola bilər ki, bu pandemik şəraitdir, məsələn, son zaman onların fövqəladə vəziyyətlərinə baxsa. Ola bilər ki, bu müharibə ilə əlaqəlidir. Çünki biz ölkə olaraq son 2 ildə 2 böyük fövqəladə vəziyyəti yaşadıq və bizim psixoloji sarsıntılar keçirməyimiz normaldır və anlaşılandır. Amma bu vəziyyətdə hamı gərək maksimum çalışsın, bir-birini anlasın, bir-birinə dəstək göstərməyə çalışsın, bir-birini anlayaraq bir addım atmağa çalışsın. Yəni, günahı bir-birimizdə axtarsaq və hər kəs bir-birini günahlandırsa, təsir olsun ki, bir yerə gəyib çıxa bilməyəcək. Təşəkkür edirik bu qədər ətraflı və önəmli məsləhətləriniz üçün. Təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun, minnətdarım. Sağ olun. Magi Rəqsanə səssizlik pantomim tamaşasından süjet hazırlayıb, onu izləyək. Bugün eşitmə məhdudiyyəti dostlarımızın ərsəyə gətirdiyi Səssizlik adlı pantomim tamaşa nümayişi olunacaq və gənciyi hardan Magda orada deyərək tamaşanın ən maraqlı məqamlarını sizə təqdim edəcəyik. Tamaşanı keçirməkdə əsas məqsəd eşitmə məhdudiyyəti gənclərin, insanların cəmiyyətə inteqrasiyasıdır, sosiallaşmasına faydasıdır. Səssiz ünsiyyət İctimai Birliyi bizə bu layihə ilə gələndə biz məmnuniyyətlə təmənnasız olaraq qəbul elədik, çünki bizim də istəyimiz bu yöndə idi. Eşitmə məhdudiyyətli insanların və gənclərin ilə işləmək xüsusi zövq verir və onların daxili aləminə səyahət eləmək çox gözəldir, çox maraqlı dünyaları var. Ümumiyyətlə, komandamız 5 ildir fəaliyyət göstərir və bu 5 ildə hər zaman biz eşitmə məhdudiyyətli şəxslərin, yəni cəmiyyətə belə deyək, adaptasiya olması üçün çalışmışıq və bu belə bir plan bizim var idi ağlımızda. Azərbaycan Film Akademiyası gördüyü sosial şəbəkədə və yaxınlaşdığı Zahir Tarsoy, onların qurucu rəhbərinə fikrimizi ona bildirdi. Çox sağ olsun ki, yəni düşünmədən bizi qəbul etdi. Və biz də bu günləri eşitmə məhdudiyyətli şəxslərlə birlikdə pantomim, yəni Azərbaycanda ilk dəfə olaraq pantomim, həm də ilk dəfə olaraq sinemada, yəni pantomim tamaşasını göstərəcəyik.
Əslində biz bugün çox həyəcanlıyıq, çünki biz bugün eşitmə məhdudiyyətli şəxslərə, gənclərə, aktyorlara dəstək olmaq üçün, dayaq olmaq üçün özümüzlə həmin tamaşada rol almışıq. Və bu tamaşa Azərbaycanda ilk dəfə olaraq inklüziv tamaşadır. Məqsədimiz isə inklüziv cəmiyyət formalaşdırmaqdır. Eyni zamanda eşitmə və nitq məhdudiyyətli gəncləri sosial həyata adaptasiya eləməkdir. Və çox sağ olsun ki, Azərbaycan Film Akademiyası bu yolda bizə dəstək oldular və qapılarını bizim üzümüzə açdılar. Bu aylar bizə şəhidlərimizin əmanətidir. Bizim də borcumuz bu aylarını qorumaq. Və biz bir daha sübut etdik ki, səssizlik fərq deyil, eynilikdir.
Hoş gəlmişsiniz Asiyə xanım. İfanızla studiyamıza rəng qatdınız. Dostlar, qeyd eləmək istərdim ki, studiyamızın qonağı vokal ifaçısı Aysel Əlizadədir. Aysel xanım, öncə istərdik sizi daha yaxından tanıyaq. Musiqi təhsiliniz haqda biraz ətraflı danışardınız. 38 nömrəli musiqi məktəbində təhsil almışam. Musiqi məktəbini bitirdikdən sonra 2017-ci ildə Azərbaycan Milli Konservatoriyasının Milli Vokal ixtisasına qəbul olmuşam. 3 il orada bizim görkəmli sənətkarlarımızdan dərs almışam. Sonra perevod eləmişəm Bakı Musiqi Akademiyasına. Hazırda Bakı Musiqi Akademiyasını bitirmək üzrəyəm. Bununla yanaşı 3 ildir ki, bir nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzində vokal üzrə dərnək rəhbəri kimi fəaliyyət göstərirəm. Aysə xanım, musiqi təhsilinə sizdə maraq necə oyandı? Kimdən ilhamlandınız? Ailədə belə biri varmı musiqi ilə məşğul olan? Bəli, ailədən gəldi bu istedad mənə. Yəni, anam özü də musiqi ilə məşğul olub, Əfsər Cavanşirovun xorunda oxuyub, atam özü də musiqiçidir, yəni musiqiçi olub, bibim musiqiçidir, əmim tar ifaçısıdır. Yəni, bunlardan gördüm, belə deyim, bu mənə genetik olaraq keçib elə bil. Az öncə də dinlədiyimiz kimi vətənpərvərlik mövzusunda ifalarınız çoxdur. Bəs başqa hansı mövzulara toxunursunuz ifalarınızda? Ən çox ifalarda siz bildirdiyiniz kimi vətənpərvərlik mövzulara daha üstünlük verirəm. Bəli. Amma bununla yanaşı mən əsas klassik italyan ariyaları, bəstəkar mahnıları, qədim ariyalar, romanslar bu tip ifalara daha çox üstünlük verirəm. İşlərinizdə uğurlar arz edirik. Təşəkkür edirik İnşallah, gəldiyiniz. Çox sağ olun. Çox sağ olun, minnətdar. Çox sağ olun. Bəli dostlar, bugünkü buraxılışımızın sonuna gəldik. Bugün inklüziv təhsil modelindən danışdıq. Biz mövzu ilə bağlı müzakirəmizi etdik. Əgər sizin də əlavə fikirləriniz varsa, bizə sosial şəbəkə hesablarımızdan yaza bilərsiniz. Hələlik. Sağ olun.